sevgi, zaman, ölüm. Gəlin elə bundan başlayaq. Qaç! Sən tez qaç! Işıqlar sönür. Müdriklər deyib ki, qaranlıq çəkir. Zülmət qaranlıq, işıqlı səma, qasırğa, hamısı mənəm. Sən haqlısan. Deyirlər, bütün yaraların dərdi sənsən. Lakin dünyanı alt-üst eləyəndə səsin çıxmır. Sən gözəlliyi kürə çevirirsən. Çalışın, qeyri-adi gözəlliyi əldən buraxmayın. Yanvarın 22-si, 22-25-də qeyri-adi gözəllik.